Sürətli kimya kursumuza hoş geldiniz. Bugün haqqında danışmalı olduğumuz mövzu entalpiyadır. Səmimi sözlərlə deyirəm, əgər bu videonu açmışsınızsa özünüzü şanslı hiss edə bilərsiniz. Çünki bu video entalpiya haqqında, daxili enerji haqqında, ümumiyyətlə termokimya haqqında bu vaxta qədər YouTube'da hazırlanmış videolar içərisində ən mükəmməlidir. Əgər siz bu videonu açmışsınızsa, burada təkcə nəzəri məlumatlarla tanış olmayacaqsınız. Burada həm də bomba kalorimetrin iş prinsipi kimi praktik məsələləri də aydınlaşdıracaqsınız və o nəzəri hesablamalarda istifadə etdiyiniz rəqəmlərin əslində hardan gəldiyi və hansı təcrübələrdən əldə olunduğunu da görmüş olacaqsınız. Bundan başqa, mənim özümə məxsus izah metodlarım olan qarışqa yuvası analogiyası və sonsuz pilləkən analogiyalarda bu videonun içində təqdim olunur ki, hansı ki siz bunları başqa heç bir yerdə görə bilməyəcəksiniz. Çünki bunlar mənim öz dərslərimdə istifadə etdiyim mövzunun şagirdlər tərəfindən daha asan başa düşülməsini təmin edən xüsusi izah metodlardır. Videoya keçməzdən əvvəl bir şey qeyd edeyim ki, bu video əslində dərinləşdirilmiş izah videosudur. Ona görə də bizim termokimya haqqında, ümumiyyətlə reaksiyaların istiliyə effekti haqqında olan video çarxımızı izləməmişsinizsə, öncəliklə onu izləməyinizi məsləhət görürəm. Çünki biz burada həmin videoda danışdığımız bəsit anlayışları danışmaq yerinə mövzunun biraz daha dərinliklərinə getmək və nəzəri olaraq bildiyimiz, lakin praktik mənasını dərk etmədiyimiz məfhumları və anlayışları başa düşmək üçün bu videonu çəkmişik. Ona görə də öncəliklə həmin videonu izləyin. Əgər o videonu izləmişsinizsə və bu haqda müəyyən bildiyiniz varsa, videomuza xoş gəldiniz deyirik və biz başlayırıq. İlk olaraq enerji anlayışına yeni baxış adlandırdığımız bu slaydla başlayaq. Bu slayd ilk öncə sizə biraz mənasız görünə bilər, amma bütün videonun axırında başa düşəcəksiniz ki, bu slayd necə də vacibdir, yəni bunun burada olması necə də yerində bir məsələdir. Biz enerji haqqında nə bilirik? Enerji haqqında bilirik ki, cismin iş görmə qabiliyyətinə enerji deyilir. Yəni, hər hansı bir bateriyanın dolu və ya boş olduğunu nəyə əsasən qiymətləndiririk? Əgər onun içərisində müəyyən bir işi görə biləcək qədər enerji varsa, biz bu bateriyanı enerjisi olan bateriya kimi qiymətləndiririk və ya dolu bateriya kimi. Əgər bateriyanın içərisində iş görmək üçün lazım olan enerji yoxdursa, biz ona boş deyirik. Yəni, cismin iş görmə qabiliyyətinə enerji deyirik və enerjisinə görə də, misal üçün, bateriya misalında biz buna belə qərar veririk. Yəni, boş nədir iş görə bilməyən, dolu nədir iş görə bilən. Yəni, bu hamımızın bildiyi bir şeydir. Lakin burada biz bateriyanın özünün, yəni bütün bateriyanın kütləsinin də enerjiyə sahib olduğunu nəzərə almırıq. Amma Einstein deyir ki, maddənin sahib olduğu enerji onun kütləsi ilə işıq sürətinin kvadratının hasilinə bərabərdir. Bunun haqqında biz kimyanın əsas qanunları videosunda danışmışdıq. Orada buna aid hesablamalarımız da var idi. Yəni, bunun daha dərin forması orada var. Lakin burada biz bunu özümüzə lazım olan məqsəd üçün istifadə edirik. Ona görə spesifik bir tərəfinə baxırıq bunun. Deyirik ki, bu enerjinin tam sərf olunması yalnız anihilyasiya zamanı baş verir. Anihilyasiya nədir deyəcəyik? Dediyimiz kimi, hər hansı bir cismin sahib olduğu enerji onun kütləsi ilə işıq sürətinin kvadratının hasilinə bərabərdir. Və biz bu enerjinin tam qiymətini heç vaxt bilmirik. Misal üçün, bu bateriyanın, misal üçün, boş oldu, yəni dolu deyil, yükü bitdi. Biz bunu boş hesab edirik, amma əslində o bateriya boş deyil. O bateriyanın kütləsini işıq sürətinin kvadratına vursanız, o bateriyanın həqiqətən də içində külli miqdarda enerji olduğunu görə bilirik. Və bugün bizim əlimizdə olan texnologiya o enerjini istifadə etməyə imkan vermir. Yəni, biz bu düsturda görülən kimi cismin kütləsinə bağlı olan bütün enerjini istifadə eləmək imkanına sahib deyilik. Yəni, hələ ki, bizim sivilizasiyamız bunu bacarmır. Lakin, maddə ilə antimaddənin bir-birini yox etməsi dediyimiz kimi anihilyasiya adlanır və bu zaman bütün kütlə, yəni bu bateriyanın misalında bateriyanın bütün kütləsi enerji formasına keçir və bateriya fiziki olaraq yox olur. Yəni, bateriya maddə forması, onun antimaddə forması ilə qarşılaşanda bu zaman ikisi bir-birini yox edirlər və biz bunu anihilyasiya deyirik və bu zaman bütün kütlə hamısı enerjiyə çevrilir və Y bərabər MC kvadratı düsturunun tələbi ödənilmiş olur. İndi sual verə bilərsiniz ki, bəs antimaddə varmı və ya anihilyasiya realdırmı? Bəli. Bunlar artıq elmdə neçə ildir müzakirə olunan məsələlərdir. Misal üçün, hər bir zərrəciyin özünün bir antizərrəciyi var. Misal üçün, protonun antizərrəciyi antiprotondur və ya elektronun antizərrəciyi antielektron və ya pozitrondur. Və bu zərrəciklər, yəni maddə ilə antimaddə, yəni zərrəcik ilə antizərrəcik bir-biri ilə görüşdüyü zaman bu zaman qamma şüalanma baş verir və bütün maddə hamısı enerjiyə çevrilir. Və sual gələ bilər ki, təbii ki, bəs yaxşı, əgər antimaddə varsa, maddə varsa, bəs necə ola bilər ki, biz bugün antimaddə görmürük. Antimaddə əslində var və bu haqda araşdırsanız doğrudan da bunun mövcud olduğunu görə bilərsiniz.
Ama burada bir mesele var ki, kainat hal-hazırda bizim madde dediğimiz materyan övründən təşkil olunub. Yəni bizim kainat maddədən təşkil olunub. Və bilmirik, bəlkə də elə bizim kainatımız özü antimaddədən təşkil olunub. Biz sadəcə onu maddə adlandırıb bu cür qəbul etmişik. Amma həqiqətən də məsələ budur. Yəni biz bugün ətrafımızda olan bütün materyanın adını maddə qoymuşuq. Və ola bilsin ki, hardasa bir yerlərdə başqa bir cisimlər var və ya hansısa bir obyektlər var və onlar antimaddədən ibarətdirlər. Lakin biz antimaddəni eksperimental olaraq ala bilirik və istifadə edə bilirik. Bu maddə, antimaddə, enerji məsələlərini niyə danışdıq? Bunu ona görə danışdıq ki, biz maddənin sahib olacağı enerjinin həqiqətən də çox-çox böyük qiymətlərə sahib olduğunu, yəni malik olduğunu anlayaq. Yəni enerji bizim ölçdüyümüzdən ibarət deyil. Yəni məsəl üçün biz deyirik batareya bitdi, batareya boşaldı. Bu o demək deyil ki, artıq batareyanın içərisində heç enerji qalmayıb. Yəni Einstein deyir ki, Y bərabər DMC kvadratı düsturuna görə o batareyanın bütün kütləsi külli miqdarda enerjiyə sahibdir və siz o enerjini sadəcə olaraq istifadə edə bilmirsiniz. Bunu başa düşmək çox vacibdir. İndi sonrakı slaytlarda başa düşəcəksiniz ki, bunu bilmək bizə nə qazandırır və əgər bu mövzu ilə bağlı, yəni bu hissə ilə bağlı problemimiz yoxdursa, biz davam edəyik. İndi isə daxili enerji və entalpiya deyirik. Fikir verirsinizsə, mən daxili enerjini entalpiyadan ayırıram. Yəni daxili enerji hər zaman entalpiya demək deyil. Daxili enerji və entalpiyanın vacib fərqləri var. İndi bu slayd ərzində biz bunları görmüş olarıq. İlk öncə qeyd eləyək ki, reaksiyanın istiliyi effektini termokimiya öyrənir və termokimiya fizika ilə kimya arasında yer alan bir bölmədir. Yəni termokimiyanın içində nə qədər fizika varsa, bir o qədər də kimya var və ya nə qədər kimya varsa, bir o qədər də fizika var, belə bir bölmədir. Və bütün kimyəvi proseslərin daxili enerji yaxud entalpiyanın dəyişməsi ilə baş verməsini də biz bilməliyik. Yəni istənilən bir kimyəvi proses entalpiyanın artması və ya azalması ilə baş verə bilər. Yaxşı, bəs nədir bu entalpiya? İndi bunu aydınlaşdıraq. Deyirik ki, sistemə verilən enerji daxili enerjinin dəyişməsinə və xarici qüvvələrə qarşı işin görülməsinə sərf olunur. Yəni bu aydın bir şeydir. Əgər siz sistemə ya da bir cismə enerji verirsinizsə, cisim aldığı enerjini iki yerə sərf edir. Birinci öz daxili enerjisini artırır və ikinci olaraq da xarici qüvvələrə qarşı və xarici qüvvə dediyimiz zaman biz təzyiqi başa düşürük və bu təzyiqə qarşı iş görür. Və o zaman biz həmin o verdiyimiz istiliyi, Q-nü yaza bilərik ki, bərabərdir delta U, yəni daxili enerjinin dəyişməsi və üstə gələk P delta V, yəni xarici qüvvələrə qarşı görülən iş. O zaman biz neyə bilərik? Burada U stəkəl P delta V ifadəsini ayıra bilərik və bunu adlandırarıq delta H. Və bu adlandırdığımız delta H-ı entalpiya deyərik. Və indi burada fikir verək, entalpiya nədir? Entalpiya dediyimiz zaman entalpiyanın içində həm daxili enerji var, yəni onun dəyişməsi var, belə deyək, entalpiya dəyişməsi isə əgər, onun da dəyişməsi var. Və burada həm də sistemin xarici qüvvələrə qarşı gördüyü iş var. Yəni ki, bunlar ikisi bir yerdə bizim üçün entalpiyadır. Yəni entalpiyanın daxili enerjidən fərqi odur. Amma əgər onu da deyəcək, amma əgər dediyimiz kimi, əgər P delta V hissəsi olmasa, yəni sistem xarici qüvvəyə qarşı iş görməsə, bu zaman delta H birbaşa delta U-ya bərabər ola bilir. İndi gəlin baxaq. Məsəl üçün belə bir qab var. Bu qabda istiliyə ayrılır, yazır ki heat release və burada qrafika baxırıq, entalpiyası yuxarı qiymətdən aşağı qiymətə doğru düşür. Yəni entalpiyası azalır. Azaldığı üçün də entalpiyanın delta H-ı, yəni ki dəyişməsi sıfırdan kiçik olur. Yəni entalpiya azalır. Entalpiya azaldı, deməli sistem ətraf mühitə enerji verir. Və burada entalpiyanı birbaşa daxili enerjiyə niyə bərabər götürə bilirəm? Çünki qabın ağzı fikir verirsinizsə bağlıdır. Yəni bu bir poşenli qab deyil, bu bir germetik qabdır, belə deyək da. Yəni həcmi dəyişə bilməyən bir qabdır. Bu zaman düsturun P delta V hissəsi aradan çıxır və burada belə bir şey var. Deyirik ki, sabit həcmdə və bizim bu gördüyümüz qabda sabit həcmi idi, bayaq dediyi onu. Təzyiqə qarşı iş görülmədiyi üçün bütün enerji daxili enerjinin artması sərf oluna bilər. Hə, deməli bu halda nə edə bilərik? Biz yaza bilərik ki, Q bərabərdir, yəni mənim verdiyim enerji bərabərdir delta U-ya. Yəni artıq fikir verin, P delta V hissəsi yoxdur. Niyə? Çünki bu hissə yalnız cisim ya da sistem xarici qüvvə üzərində iş gördüyü zaman var idi. Bu belə olduğu zaman onda belə də yaza bilərik. Q bərabərdir delta H-a. Yəni ki, sistemə verdiyiniz enerji birbaşa olaraq onun nəyinə, entalpiya dəyişməsinə sərf olunur. Burada artıq çox vacib bir məsələ ortaya çıxır.
Deməli, Q bərabər də əgər delta H-dırsa, onda bu düstur artıq bizim üçün nədir? Tanışdır. Yəni, biz bildiyimiz kimi Q ilə delta H arasında əlaqə var idi. Yəni, sistemin ya da reaksiyanın bizə verdiyi enerjini biz tez zamanda nə ilə ifadə edə bilirdik? Entalpiya dəyişməsi ilə ifadə edə bilirdik. Və bura gəldik, çıxdıq. Bundan sonra biz nə edəyərik? Deyərik ki, kimyəvi reaksiyalarda ayrılan və ya udulan istiliyin miqdarına reaksiyanın istilik effekti və Q deyilir. Deməli, bizim bu Q əslində reaksiyanın istilik effektidir və bu mənfi də ola bilər, müsbət də ola bilər. Yəni, o demək deyil ki, misal üçün, hər zaman sistemə biz enerji verəcək. Xeyr, sistem də bizə enerji verə bilər və sistem bizə enerji verdiyi zaman onun daxili enerjisi, entalpiyası azalır. Və biz sistemə enerji verdiyimiz zaman isə onun daxili enerjisi, entalpiyası artır. Yəni, bütün bu dediklərimizdən bircə məsələni başa düşmək lazımdır ki, daxili enerji ilə entalpiyanın fərqi nədir? Daxili enerji əslində delta U-dur və daxili enerji dediyimiz zaman sistemin xarici qüvvələrə qarşı gördüyü işə baxılmır. Yalnız onun daxili enerjisinin artmasına baxılır. Amma entalpiya dediyimiz zaman biz burada həm onun daxili enerjisinin dəyişməsinə baxırıq, həm də onun xarici qüvvələrə qarşı gördüyü işə baxırıq. Yəni entalpiyanı daxili enerji ilə qarışdıranda bu düsturu yadınıza salmaq lazımdır ki, entalpiya daxili enerjidən daha artıq bir şeydir. Və bu yerdə deyirik ki, reaksiyanın istilik effektini həm təcrübi yolla, həm də hesablama yolu ilə tapa bilərik. Təcrübə yolla tapmaq üçün biz bu videonun içərisində bomba kalorimetrinin izahını daxil etdik. Hesablama yolu ilə tapmaq üçün isə HES qanunu daxil etdik ki, yəni bunun həm təcrübə tərəfini, həm də praktik tərəfini görmüş olasınız. İndi isə gəldik bomba kalorimetrinin iş prinsipinə. İlk öncə deyək ki, kalorimetrlər çoxdur. Yəni biz burada bomba kalorimetri öyrənirik. Niyə? Çünki adı havalıdır. Təbii ki, bu bir zarafatdır. Çünki bomba kalorimetri əsasən eksotermik reaksiyaların və böyük miqdarda enerji ayıran eksotermik reaksiyaların istilik dəyişməsini öyrənmək üçün istifadə olunur. Və bu bomba kalorimetrinin əsas hissələri nədən ibarətdir? Bir konteyner var, yəni bir termos var. Bu termosun işi odur ki, istiliyi kənara buraxmasın. Bunun içərisində bir qarışdırıcı var. Qarışdırıcının işi odur ki, sistemin hər tərəfinə enerjinin eyni qədər çatmasını təmin eləsin. Ondan sonra bir termometrimiz var. Bu termometr həmin o maye həcmindəki temperatur dəyişilmələrini izləmək üçün, yəni temperatur artdı mı, azaldı mı bunu görmək üçün. Ondan sonra burada bir bağlı konteyner var. Bu bağlı konteyner ona görədir ki, biz dedik axı, yəni verilən enerji həm xarici qüvvələrə qarşı işin görülməsi, həm də daxili enerjinin artması sərf olunur. Biz burada xarici qüvvəyə qarşı iş görülməsin deyə həcmi sabit saxlayırıq. Bayaq onu da demişdik. Ona görə də burada bir belə qapalı qabdan istifadə edirik və bunun içərisinə elektrodlar vermişik. Lazım olanda içərdəki nümunəni o alışdırmaq üçün istifadə edirik bunu. Və bunun içərisi oksigenlə doldurulub ki, həmin o nümunə tam şəkildə bizim üçün yansın və bacardıqca öz enerjisini istifadə edə bilsin. Bu zaman nə olur? Biz nəyi ölçə bilirik? Əgər prosesin başlanğıcında termometrin göstəricisi hər hansı bir qiymətdə idisə, prosesin sonunda başqa bir qiymətdə idisə, deməli biz burada temperaturun nə qədər dəyişdiyini bilirik. Qabın içərisində qoyacağımız suyun miqdarını da biz bilirik və suyun temperaturundakı dəyişilməni də izləyə bilirik. O zaman belə bir düstur olsa ki, Q bərabər də Cm delta T. Burada qeyd edək ki, Q reaksiyanın istiliyi, yəni nə qədər istiliyi ayrıldı, udulu, odur, yəni bizim ölçmək istədiyimiz. C materialın xüsusi istilik tutumu. Burada material deyəndə bir məsələni aydınlaşdıraq, bu suyu başa düşürük. Yəni burada içərini dolduran suyun həcmini başa düşürük. Çünki enerji bu içərdəki konteynerdən suya verilir. Yəni düzdür, bəzi, misal üçün, kalorimetrlər bu konteynerin özündə tutduğu enerjini ölçürlər. İndi təbii ki, biz sadəlik üçün bunu nəzərə almırıq. Yəni nəzərə alırıq ki, bu enerjinin hamısı keçdi ətrafdakı suya, yəni mühitə və mən o suyun xüsusi istilik tutumundan istifadə elədim. Və burada kütlə, təbii ki, bu suyun kütləsindən danışılır, qabı dolduran suyun kütləsindən və bir də temperatur və onun dəyişilməsi, yəni termometrin əvvəlki qiyməti və bir də son qiyməti. Və bütün bunları biləndən sonra Q bərabər Cm delta T düsturu ilə biz Q-nin qiymətini tapa bilirik. Q da hansı ki, bayaqki düsturlarda mənə lazım olan Q idi. Yəni, hansı ki, həmin Q bərabər idi, delta üstə gələk P delta və ya izoxar proseslərdə, yəni həcm sabit olan proseslərdə isə bərabər idi birbaşa daxili enerjinin dəyişilməsinə, yəni həmin Q-dür. Və o Q-nin praktik olaraq belə hesablayırıq. Və burada bir də qeyd edək ki, sistemin temperaturunu bir dərəcə artırmaq üçün lazım olan istiliyə sistemin istilik tutumu deyilir. Və burada əlavə olaraq qeyd edək ki, verilmiş maddənin 1 qram kütləsinin temperaturunu 1 dərəcə artırmaq üçün lazım olan istiliyə
maddənin xüsusi istilik tutumu deyilir. Yəni, istilik tutumu ilə xüsusi istilik tutumunda bu cür fərqləndiririk. Yəni, bunların hər ikisi burada verilmişdi. Sonra burada kalori var. Kalori də bir çox məsələlərdə bizim qarşımıza çıxır. Kalori nədir? Bəs deyirik ki, 1 gram suyu 1 dərəcə səsə qızdırmaq üçün lazım olan istilik miqdarına da biz kalori deyirik. Kalorinin də joldan ifadə olunan qiyməti 4,184 joldu. Yəni, bu da kalori ilə jol arasındakı keçid olur. İndi gəldik çox vacib mövzulardan birinə, entalpiya dəyişilməsinə. Burada sizə ilk öncə qeyd eləməliyəm ki, entalpiya və daxili enerjinin özünü biz heç vaxt təyin edə bilmirik. Biz yalnız onların dəyişilməsinə baxırıq və dəyişilmələrini tapa bilirik və bunları istifadə edə bilirik. Belə bir qrafik olsa, bu qrafikdə biz metanın karbon qazı və suya çevrilməsi prosesini görsək və burada entalpiyanın, fikir verin, sonunun olmadığını görə bilərik. Yəni, fikir verirsinizsə bu qrafika, yəni entalpiya oxuna, bunun aşağısı yoxdur. Yəni, bu harda bitir, biz bunu bilmirik. Yəni, bunun son nöqtəsi, ən aşağı nöqtəsi deyə bir şey olmur. Niyə? Çünki Einstein deyir ki, əgər siz bu maddənin, yəni materiyanın bütün enerjisini bilmək istəyirsinizsə, y bərabər də mc kvadrat. Yəni, onu bilmək istəyirsinizsə, elə hesablayın. Bəs əşə, biz nəyə hesablayırıq? Biz sadəcə proses baş verərkən, bu enerji hardan hara qədər azalır mı, artır mı? Yəni, buna baxırıq. İndi bunu qarışqa yuvası analogiyası daha gözəl izah edəcək. Biz burada gəlirik. İlk öncə bu sxemə baxanda əldə etdiyimiz bəzi nəticələr var. Bunlara baxırıq. İlk öncə sistemin entalpiyası azalır deyirik. Bu sistemin entalpiyasının azalması məsələsi hardan gəlir? Yəni, niyə sistemin entalpiyası azalır deyirik? Çünki fikir verin, entalpiyanın oxu aşağı doğru qoyulub. Yəni, əvvəlki qiymət və sonrakı qiymət, yəni entalpiyanın oxu üzü aşağıdır. Və sonra deyirik ki, proses eksotermikdir. Proses niyə eksotermikdir? Çünki entalpiya azalırsa, yəni sistemin daxilindəki enerji azalırsa və deməli sistem xarici enerji verir. Və deməli xarici enerji verilirsə, proses də olur eksotermik. Bunu da bildik. Və burada deyirik ki, reaksiyanın istilik effekti 890 kilojoul olacaq. Bu nə deməkdir? Burada delta H-ın qiymətinə baxsanız görərsiniz ki, -890 kilojoul yazılıb burada və bu da doğrudan da bütün reaksiyanın istilik effektidir və bu da delta H-dan Q-yə keçəndə 890 edir. Delta H-ın qarşısındakı qiymətdə mənfi var, yəni -890, delta H üçün bu mənfidir, çünki sistem bu enerjini itirir, amma reaksiyanın istilik effekti üçün bu müsbətdir, çünki o ətraf mühitdəki parametrdir və o qəbul edir bunu və o artır. Və burada bir şey də qeyd edirək ki, reagentlərin daxili enerjilərinin cəmi daha çoxdur. Bunu necə deyə bilərik? Bunu belə deyə bilərik ki, entalpiya burada fikir verin, qiymət daha yuxarıdır, aşağıda isə qiymət daha aşağıdır. Və deməli, buradan bura gəldiyimiz zaman reagentlərin daxili enerjisi azalır. Və onda deyə bilərik ki, reagentlərin daxili enerjisi məhsulların daxili enerjisindən daha çox imiş. Və bütün bunların hamısını bu gördüyümüz qrafik üzərindən oxuyuruq. Və təbii ki, bu qrafik üzərindən siz də başqa məlumatlar oxuya bilərsiniz. Əgər maraqlı məlumatlar oxuya bilirsinizsə və videonu bura qədər izləyə bilmişsinizsə, səbriniz çatıbsa, həqiqətən, bu zaman bu barədə bizə rəy bölməsinə yaza bilərsiniz ki, misal üçün, mən də bu qrafik üzərində müəyyən başqa bir məlumatı tapdım və ya gördüm. Beləliklə, biz artıq gəldik çatdıq qarışqa yuvası analogiyasına. Qarışqa yuvası analogiyası nə deyir? Deyir ki, təsəvvür edin ki, gedib bir qarışqa yuvasının yanında oturmuşsunuz və bu qarışqa yuvası analogiyası sizə aşağıdakiləri deyir. Deyir ki, bir qarışqa yuvasında neçə qarışqa olduğunu kimsə bilmir. Yəni, siz nə qədər müşahidə edirsiniz eləyin, yuvanın içində nə qədər qarışqa olduğunu heç vaxt bilə bilməzsiniz. Çünki yuvaya qarışqa gəlir, yuvadan qarışqa çıxır və siz yuvanın içindəki qarışqanı heç vaxt sayını təyin edə bilmirsiniz. Necə ki, biz sistemin daxili enerjisinin mütləq qiymətini, yəni nə qədər olduğunu heç vaxt bilmirik. Einstein deyir ki, y bərabər də mc kvadratı, biz də deyirik bəli. Yəni, o y-nin hansı qiymət aldığını biz heç vaxt, amma heç vaxt bilmirik. İndi fikir verin, yuvadan çıxan və yuvaya qayıdan qarışqaların sayını bilirik. Biz də bilirik ki, əlimizdə kalorimetrlər var və bu kalorimetrlərin kömək ilə sistemin itirdiyi və qəbul etdiyi enerjini ölçə bilirik. Bu zaman biz də necə ki, yuvadan çıxan və yuvaya gələn qarışqalar sayırdıq, deməli, sistemin itirdiyi və ya qəbul etdiyi enerjini də idarə edə bilirik. Daha doğrusu, idarə də eləyə bilirik, ölçə də bilirik, belə deyək. İndi deyirik ki, yuvadakı qarışqaların sayının nə qədər dəyişdiyini bilirik. Əgər biz sistemin nə qədər enerji itirdiyini və ya nə qədər enerji qəbul etdiyini biliriksə, bu zaman onun entalpiyasının və ya daxili enerjisinin özünü yox, bunun dəyişilməsini ölçə bilirik və görə bilirik. Ona görə də biz həmişə delta H-dan danışırıq. Yəni, biz heç vaxt H-dan
danışa bilmərik və ya biz heç vaxt U-dan danışa bilmərik, çünki bunlardan danışa bilmək artıq Y bərabər DMC kvadratı düsturunun cavabını bilmək deməkdir ki, biz bunu bilmirik və ona görə də biz həmişə delta U-nu da yazanda qarşısında deltanı unutmamalıyıq və delta H-ı da yazanda qarşısındakı deltanı unutmamalıyıq. Düzdə, əgər H2, H1 yazılırsa və çıxma əməliyyatı aparılacaqsa, bu zaman olar. Yəni, deltanı sonra qoya bilərsiniz, yəni çıxmadan sonra. Amma ümumiyyətlə, reaksiya zamanı entalpiya dəyişilməsindən danışırsınızsa, mütləq qarşısında delta olmalıdır. İndi isə gəldik eksotermik və endotermik proseslərin entalpiyasına. Burada çox danışmayacağım, çünki bunun haqqında öncəki videoda kifayət qədər məlumat vermişdim. Sadəcə baxıb keçirik. Qeyd eləyək ki, ilk öncə eksotermik proseslərdə entalpiya və daxili enerji azalır. Endotermik proseslərdə isə bu artır. Bunu bayaq da dəfələrlə vurğuladıq. Niyə? Çünki fikir verin, bu bir eksotermik prosesdir. Reagentlərin daxili enerjisinin qiyməti məhsulların daxili enerjisinin qiymətindən daha yuxarıda olduğu üçün proses zamanı bu enerji azalır. Yəni delta H mənfi qiymət alır. Yəni sistemin daxilindəki enerji azalmağa doğru gedir. Əgər bu bir endotermik reaksiyasa, bu zaman ilkin haldakı, yəni reagentlərin enerjiləri məhsulların enerjilərindən daha aşağıda olur və bu zaman proses enerjinin udulması ilə baş verir və deməli delta H müsbət qiymət alır, yəni cismin ya da sistemin daxili enerjisi artır. Və burada başqa detallar da var, bunları özünüz müşahidə edə bilərsiniz, amma yenə deyirəm, digər videoda ətraflı məlumat verildiyi üçün burada bunun üzərində çox dayanmıram. Nəhayət ki, entalpiyanı başa düşəndən sonra gəldik onun növlərindən danışmağa. Entalpiyanın aşağıdakı növləri var. Fikir verirsiniz mi? Əmələ gəlmə entalpiyası, faza keçidi entalpiyası, həll olma entalpiyası, molekulların atomlara dissosiasiya entalpiyası, atomların iona çevrilmə entalpiyası, yanma entalpiyası, neytrallaşma entalpiyası, hidratlaşma entalpiyası və dissosiasiya entalpiyası və s. Yəni, daha çoxu var. Yaxşı, bəs nədir bu? Yəni, niyə bu qədər çoxdurlar? Biz hansını bilirik? Biz bircə bilirik əmələ gəlmə entalpiyası və bunun haqqında biz danışırıq, yenə də danışacaq. Lakin entalpiya ümumiyyətlə bir proses zamanı sistemdə enerjinin necə dəyişilməsini izləyir. Ona görə də əgər proses varsa, entalpiya var. Misal üçün, həll olma varsa, istiliyə ayrılı budulursa, entalpiya orada var. Misal üçün, siz yanma aparsızsa ya da neytrallaşma gedirsə, ümumiyyətlə, enerji ilə bağlı hər hansı bir proses gedirsə, orada mütləq şəkildə entalpiya var. Çünki o enerji, biz bayaq dedik Q, nəinki daxili enerjinin dəyişməsinə, həm də xarici qüvvələrə qarşı işin görülməsinə sərf olunur. Və deməli, əgər delta U üstə gəl P delta V deyirsinizsə, bu zaman siz artıq məcbur, istəsəz də, istəməsəz də entalpiyadan danışmış olursunuz. Ona görə də bütün proseslərin entalpiyası var, bunu unutmayaq. Və burada bir şey qeyd eləyək. Az öncə biz Q-nü tapmağı öyrənmişdik. SM delta T düsturu ilə çox ətraflı məlumat verdik kalorimetrdə. Və burada isə biz deyirik ki, düsturumuzu tətbiq eləmək üçün tərifimizi bilək. Deyir, standart şəraitdə davamlı olan 1 mol mürəkkəb maddənin bəs maddələrdə əmələ gəlməsi reaksiyasının istilik effekti əmələ gəlmə entalpiyasıdır. Yəni, bu nə deyir? Bu 1 mol mürəkkəb maddəli gördüyünüz kimi, bu 1 mol mürəkkəb maddə bəs maddələrdə əmələ gələndə, fikir verirsinizsə, orada 1 mol sözü işlədildiyi üçün biz də bu 1 mola əməl eləməliyik. Ona görə də qeyd eləyirik ki, İstiliyə effekti, daha doğrusu əmələ gəlmə entalpiyası tapılırsa, əmsala bölmə əməliyyatı olur. Yəni, bunu obisi videoda da biz qeyd eləmişdik. Çünki maddənin əmsalına bölməsək, o əmələ gəlmə entalpiyası olmur. Çünki əmələ gəlmə entalpiyası olabilməsi üçün o bir mola görə hesablanmalıdır və dolayısıyla maddənin əmsalına həmişə bölünməlidir. Və ona görə də buradan aydın olur ki, niyə burada delta H bərabərdir, Q bölünsü mol yazmışıq. Çünki hər zaman delta H-ı əmələ gəlmə entalpiyasını tapırsınızsa, bu zaman Q-nü, yəni reaksiyanın istilik effektini istifadə etdiyiniz maddənin əmsalına bölürsünüz. Yəni bunu da unutmuruq. Bundan sonra iki vacib anlayışı da bir-birindən ayırmalıyıq. Burada entalpiya dəyişilməsi və standart entalpiya dəyişilməsini ayıraq. İlk öncə, istənilən delta H standart entalpiya dəyişməsi deyil. Standart entalpiya dəyişilməsi yalnız 298 Kelvin temperaturda, yəni bu otaq temperaturuna uyğun gəlir və 101.3 kilopaskal təzyiqdə baş verən entalpiya dəyişilməsidir. Və biz bunu standart əmələ gəlmə entalpiyası adlandırırıq və bunun cədvəlləri var və biz o cədvəllərdən istifadə edib bir çox hesablamalar aparırıq, bunun haqqında da danışacaq sizinlə. Bir də qeyd eləyək ki, standart şəraitə davamlı olan bəsit maddələrin əmələ gəlmə entalpiyası sıfır qəbul olunur.
Burada kabul olunur sözüne fikir verin. Çünkü standart şəraitdə davamlı olan bəzi maddelerin əmələ gəlmə entalpiyası sıfır deyil. Yəni, ümumiyyətlə, heç bir maddənin entalpiyası sıfır ola bilməz. Entalpiyanın dəyişilməsi müəyyən bir qiymət alır, amma entalpiyanın özünün həmişə müəyyən bir qiyməti var. Amma sadəcə biz o qiyməti ölçə bilmirik. Yəni, az öncə biz qarışqa yuvasının logikasında da onu deyirdik. Ona görə də bəzi maddələri sıfır qəbul edirik ki, biz sonsuz pilekan analogiyasında bunu izah edəcək. Yəni, niyə onları sıfır qəbul edirik deyə. Və nəhayət biz gəldik entalpiya cədvəlinə. Bu entalpiya cədvəli nə olan şeydir? Belə bir gözəl cədvəl var, böyük bir cədvəl. Burada fikir verirsinizsə, deyir ki, bu maddələr əmələ gələndə bunlar müəyyən qədər enerji ayırıblar və ya müəyyən qədər enerji udublar. Ayrılmaları biz göstərmişik mənfi delta H-la, udulmaları göstərmişik müsbət delta H-la və burada delta H sıfırı unutmayaq, çünki bunlar standart əmələ gəlmə entalpiyalardır. Və burada bir şeyə nəzər alın ki, hər hansı bir maddənin əmələ gəlmə entalpiyasından danışanda onun aqregat halında mütləq bilməlisiniz. Misal üçün, deyirik ki, əmələ gəlmə entalpiyaları təyin olunur 20 dərəcə Selsiyusda otaq temperaturunda 101.4 kilopaskal təzyiqdə. Bu temperaturda H2O, yəni bildiyiniz su, maya halındadırsa onun əmələ gəlmə entalpiyası sıfırdır. Amma əgər su burada, belə deyək, buxar halındadırsa, bu zaman artıq əmələ gəlmə entalpiyası sıfır deyil. Sıfırdan daha artıqdır. Yəni, buna enerji sərf olunur. Əgər su buz halındadırsa, bu zaman əmələ gəlmə entalpiyası sıfırın daha altındadır. Yəni, mənfi əmələ gəlmə entalpiyası var. Çünki mayedən bərkə keçmək üçün bu cisim ya da bu maddə müəyyən qədər enerjisini ayrılıb. Yəni, bunu nəzərə almaq lazımdır. Və burada biz müxtəlif maddələrin əmələ gəlmə entalpiyalarını görürük. Böyük qiymətlər var, kiçik qiymətlər var. Və burada bir şey nəzərə alın. Əgər siz bəsit maddələrdən bu maddələri, yəni bu mürəkkəb maddələri sintez edirsinizsə, burada gördüyünüz qiymət mənfidirsə, deməli proseslər eksotermikdir. Əgər burada gördüyünüz qiymətlər müsbətdirsə, deməli proseslər endotermikdir. Məsəl üçün, buna daha rahat inanmağınız üçün, dəmir xlor üçün entalpiyasına baxaq. Mənfi 399 tam %49. Deməli, siz dəmirlə xlorun reaksiyasından dəmir xlor 3 alanda 399 tam %49 belə deyək də, kilojoul bölü mol enerjini, yəni hər mola görə bu qədər enerjini itirirsiniz. Yəni sistem itirir. Sistem itirirsə deməli proses eksotermikdir, yəni Q müsbət alır. Və ya başqa bir misal, məsəl üçün biz burdan NO-nu tapaq. NO-nu mən tapsam burdadır. Baxın, NO-ya fikir verin. NO-da 90-ın qarşısında mənfi yoxdur. Deməli 90 nədir? Müsbətdir. Əgər 90 müsbətdirsə, deməli 1 mol NO ilə əmələ gələrkən bu 90 kilojoul enerji sistem tərəfindən mənimsənilib. Və doğrudan deyin ki, O2 NO reaksiyasının əmələ gəlmə entalpiyası müsbətdir və deməli bu reaksiya endotermikdir. Və hamımız bilirik ki, bu reaksiya doğrudan da endotermikdir. Yəni bu bildiyimiz bir şeydir. Və burada ona görə bu plus minuslara fikir verin. Yəni hansında minuslara reaksiyalar eksotermik gedir, hansında plusa reaksiyalar endotermik gedir və bir şey də var. Əgər siz bunlara baxırsınızsa, burada nəzər alın ki, biz bunların bəsit maddələrdən əmələ gəlmə entalpiyasını təyin edirik. Düzdür, yəni bunlar birbaşa bəsit maddədən əmələ gəlməyə də bilərlər. Bundan razıyam, Hess qanunu ilə də hesablanmış ola bilərlər. Amma bunu bir şəkildə yadınıza saxlayın ki, bunlar bəsit maddədən əmələ gəlmə entalpiyalardır. İndi isə gəldik sonsuz pilekan analogiyasına. Nədir bu sonsuz pilekan analogiyası? Bir sonsuz pilekan təsəvvür eləyin. Yəni bu pilekanın nə başlanğıcı var, nə sonu var. Və siz də bu pilekan üzərində qalxırsınız. Və deməli, pilekanın bütün pillələri də bir-birinə oxşuyur. Bunu da qeyd eləyək. Deməli, siz bu pilekanın hər hansı bir yerində özünüzün pozisiyasını nəyə əsasən təyin edərsiniz? Yəni, misal üçün, neçə addım yuxarı çıxdığınızı və ya neçə addım aşağı çıxdığınızı təyin etmək üçün sizə referans lazımdır, düzdürmü? Və bu bizə nəyi xatırladır? Biz bayaq dedik ki, Y bərabər DMC kvadratı düsturu ilə təyin olunan enerjinin qiyməti çox böyükdür, yəni külli miqdardadır. Və biz proseslərdə, yəni kimya proseslərdə, yanma proseslərində və s. də bu sonsuz qiymət üzərində müəyyən qədər artmalar və azalmalar aparırıq. Yəni müəyyən qədər aşağı doğru və müəyyən qədər yuxarı doğru qalxırıq və düşürük. Və deməli biz də hardan hara qalxdığımızı və ya hardan hara düşdüyümüzü müəyyənləşdirmək üçün pilekənin bəzi pillələrinə işarə qoyduğumuz kimi burada da enerjinin müəyyən qiymətlərinə işarə qoymalıyıq. Bunu da necə edirik?
Burada özümüz dedik bunu, artık bunu oxumağa ehtiyac yoxdur. Burada deyirik ki, bir sonsuz pilləkən, yenə deyirik, qalxırıq yuxarı və burada pillələrdən birinə referans pillə deyirəm və bu referans pilləyə nəzərən, misal üçün xanımın vəziyyəti bu dəqiqə 3 pillə aşağıdır. Yəni referans pilləyə nəzərən xanım 3 pillə daha aşağıda dayanıb və biz buna sonsuz pilləkən analogiyası deyirik. Misal üçün burada bir reaksiya var, burada aqreqat halları da var, fikir versinizsə, bərk, qaz və qaz deyə. Bəsit maddələrin əmələ gəlmə entalpiyalarını və ya əmələ gəlmə istiliklərini sıfır qəbul edirəm. Bayaq demişdim, qəbul edirəm sözünə fikir verir. Sıfır bunları ona görə qəbul edirəm ki, bunlardan ala biləcəyim mürəkkəb maddənin əmələ gəlmə entalpiyasını təyin edə bilim. Yəni, yenə deyirəm, əgər mən bu yuxarıdakı pilləni referans pillə olaraq qəbul etməsəydim, deyə bilməzdim ki, xanım neçə pillə aşağıdadır və ya neçə pillə yuxarı qalxacaq. Ona görə də pillələrdən bəzilərini referans qəbul edirəm ki, bir növ özümün istiqamətini müəyyən edeyim. Yəni, nə qədər aşağıdayım və nə qədər yuxarıdayım. Burada da belə bir şeydir. Biz bəsit maddələrə ona görə əmələ gəlmə entalpiyası vermirik ki, vermirik. Baxın, yenə deyirəm, onların özlərinin entalpiyaları var. Onların entalpiyası sıfır deyil. Sadəcə biz o qiyməti onlara vermirik ki, dəyişilməni görə bilək. Yəni, nə qədər artdıqlarını və nə qədər azaldıqlarını reaksiyada izləyə bilək deyə. Misal üçün, bu reaksiyada karbonla hidrogenin hər ikisinin əmələ gəlmə entalpiyası sıfırdır, amma bunlardan əmələ gələn metanın əmələ gəlmə entalpiyası sıfır deyil. Və biz onları sıfır qəbul etməklə bu prosesdəki enerji dəyişilməsinə bir növ baxmış olduq. Və bunun haqqında da daha öncəki hissələrdə məlumat verilmişdi. Termokimiyanın iki əsas qanunu var. Bunlardan biri Lavoisier-Laplace qanunu, digəri CS qanunudur. Və Lavoisier-Laplace qanunu çox rahat bir qanundur. Deyir ki, əmələ gəlmə istiliyi əks işarə ilə parçalanma istiliyinə bərabərdir. Nə demək istəyir? Deyir ki, karbon və hidrogendən metan əmələ gəlirsə, bu zaman buradan əgər 74,8 kilojoul istiliyi ayrılıbsa, metanın karbon və hidrogenə parçalamaq üçün bu enerjini, yəni bu istiliyi sistemə qaytarmalısınız. Yəni bu Lavoisier-Laplace qanunudur. Çox sadə və bəsit bir qanundur, amma çox vacib bir qanundur bunu deyək. Sonra isə Hess qanununa gəlirik. Hess qanunu deyir ki, reaksiyanın istilik effekti prosesin aralıq mərhələlərinə asılı olmayıb, yalnız reagent və məhsulların təbiəti və fiziki halından asılıdır. Bu qanun vacibdir. Niyə? Çünki əgər bir reagent bir məhsula çevrilirsə, bunun iki yolu var. Ya birbaşa çevrilmə ola bilər, yəni birinci yol, və ya aralıq çevrilmə məhsulu əmələ gələ bilər və bundan sonra son məhsul əmələ gələ bilər. Və Hess qanunu deyir ki, əgər birbaşa çevrilmənin enerjisi delta H-dirsa, ya da entalpiya dəyişməsi deyək buna, artıq elə daha gözəl olur. Entalpiya dəyişməsi delta H-dirsa, bu zaman biz həmin o delta H-ı bərabər eləyə bilərik aralıq mərhələlərin entalpiya dəyişimlərinin cəminə. Yəni, birbaşa gedən prosesin entalpiya dəyişməsi bərabərdir aralıq mərhələlərin entalpiya dəyişimlərinin cəminə. Və bu da bizim Lavoisier-Laplace və Hess qanunlarımız oldu. Nəhayət ki, gəldik Hess qanunundan çıxan nəticəyə. Hess qanunundan çıxan nəticə nə deyir? Deyir ki, reaksiyanın istilik effekti məhsulların əmələ gəlmə istilikləri cəmi ilə reagentlərin əmələ gəlmə istiliklərinin cəminin fərqinə bərabərdir. Və burada təbii ki, əmsallar nəzərə alınır. Bunu qeyd eləyək. İndi tərifdə düşməyib, amma əmsalları mütləq nəzərə alırıq. Misal üçün deyir, belə bir reaksiya varsa, əgər kalsium karbonat parçalanacaqsa kalsium oksidi və karbon qazına və burada müəyyən qədər enerji udulacaqsa və bu enerjinin qiymətini mən tapmalıyamsa, bu zaman mən ilk öncə bilməliyəm bu maddələrin əmələ gəlmə, standart əmələ gəlmə entalpiyalarını, ki, bayaq böyük cədvəl var idi, o cədvəldəki qiymətləri bilməliyəm. Bunların hamısını bildim, çox gözəl. Ondan sonra mən bir şeyə baxmalıyam. Baxmalıyam ki, bu reaksiyanı başlatmaq üçün mən kalsium karbonatı atomlarına parçalamalıyam və kalsium karbonatı atomlarına parçalayandan sonra, yəni buna mən enerji verəcəm, bu mənim sərfiyyatımdır, bundan sonra kalsium oksidlə karbon qazı əmələ gələcəklər və bunlar əmələ gələrkən də müəyyən qədər enerji ayıracaqlar mənim üçün və mən deməli itirdiyim və aldığım enerjilərin fərqinə baxacam və bundan sonra qərar verəcəm ki, görün bu reaksiya mənim üçün qazansı mı getdi, yəni plus mu Q-ydü, yoxsa itki ilə getdi, yoxsa minus Q-ydü. Yəni, mənim reagentləri atomlarına parçalamağa sərf etdiyim enerji, məhsulların əmələ gəlməsi zamanı aldığım enerjidən daha böyüksə, reaksiya endotermik gedir, yəni mən itirirəm. Yox, əgər mən reagenti parçalamağa daha az enerji sərf edirəm və məhsullardan aldığım enerji bunu tam kompensasiya edə bilirsə, bu zaman mən qazanıram. İndi biz nəyini edirik? Ona görə də bu Q-nü axtarmaq üçün biz İtirdiyimiz hissiyə mənfi yazırıq,
kabul ettiğim hisselere müsbət yazırıq. Yəni az önce dediğim kimi, kalsiyum karbonat atomlarını mən parçalayacağım. Ona göre o benim için mənfidir. Ama kalsiyum oksidi ve karbon gazı əmələ gelecek ve demeli atomlardan molekul əmələ gələndə enerji ayrılacak. Onlar benim için müsbətdirlər. Ve bütün bunları biləndən sonra hesablamaya başlayırıq. İkimiz 1206,9'dur. Qazancımız isə 635,1'in üstüne 393,5'i gəlirəm ve kazancımız olur 1028,6 kilocuk. Ve neticede burada farkımız 178,3 itkidir. İtki olduğu için de kümüzün kıymeti itkilere göre mənfi daxı. Künün kıymeti ise 178,3 kilocuk mənfi olur. Yani ki, belə deyək, bu prosesi başlatmak için mən 1206,9 verdim, ama proses mənə qaytardı 1028,6. Ve demeli, ben burada 178,3 kilojoulumu geriye alabilmedim. Bu benim itkim oldu ve demeli, bu da Hess kanunundan çıkan neticemiz oldu. Beləliklə, bir video dersin daha sonuna geldik. Burada sürətli kimya kursu hakkında danışmayacağım. Çünkü bilirəm ki, normalde hiç kim gəlib bura kadar çatmır. Ona göre özümü çok yormuram. Bilirəm ki, bu dersi yalnız benim şagirdlerim izleyir. Ona göre de, eğer siz de səbirlə gəlib bura qədər çatmışsınızsa, heç olmasa aşağı nəsə yazın. Bilim ki, doğrudan da bura qədər gəlib çatan var. Çünkü doğrudan da çok ağır ve yorucu bir video dersi idi. Ümid edirəm ki, az da olsa, çok cüzi bir grup da olsa, gəlib videonun bu hissəsinə qədər gəlib çata biliblər. Onlar benim gözümdə qəhrəmanlardı, onlar benim gözümdə İgidlərdir. Ona göre de bir zahmet olmasa, rəy yazın ve görək neçə nəfər videomuzu həqiqətən də bura qədər gəlib izləyə bilib. Elm fədailəri. Eşq olsun hamınıza. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video dərslərdə görüşənə qədər deyirəm. Hələlik.